Avropa Birliği ölkələri Rusiyaya qarşı 6-cı sanksiya paketini razılaşdırmaqla Rusiya neftinə mərhələli embargo tətbiq edəcəklər. Yəni, Avropa Rusiya neftinin 90%-dən imtina edəcək. Bloomberg bunun nəticəsində Rusiyanın ildə 22 milyard dollar itirəcəyini yazır. Rusiyanın federal büdcəsi indi 25 trilyon rubl təşkil edir. Rusiyanın keçmiş iqtisadiyyat naziri Andrey Nechayev deyir ki, embargonun nəticəsində bu, Rusiyanın 1,5 trilyon rubl itirməsi deməkdir. Lakin göstərilən rəqəmlərə dünya bazarında neft qiymətlərinin dəyişməsinin də təsiri olacaq. Rusiya iqtisadiyyatını nə gözləyir? Hansı ssenarilər mümkündür və bu öz təsirini Azərbaycana necə göstərəcək? İşin əslini öyrənməyə çalışdıq. 2020-ci ildə Rusiyanın xarici ixracatının ümumi həcmi 330 milyard dollar olub. Bunun da 60%-i enerji resursları təşkil edib və onun da yarısı Avropa Birliyinin payına düşür. Rusiyadan gedən neft-qaz məhsullarının əsas alıcısı Avropa Birliyidir ki, elə o da Rusiyaya gələn valyutanın əsas mənbəyidir. Yəni, Çinə gedən enerji daşıyıcıları, taxta və s. ilə müqayisədə bu çox böyük rəqəmdir. Nə qədər ki, bu istiqamətdə Rusiyaya pul axını var, hələ bir o qədər dərdə hökumət həm müharibənin xərclərini qarşılayacaq, həm müharibəyə gedənlərin, ölənlərin ailələrinin, pensiyaçıların ehtiyaclarını qarşılayacaq və ümumən narazılıq olmasın deyə həm də əhalinin dəstəyini satın ala biləcək. Lakin Avropa Birliyinin Rusiya neft-qazından imtina etməsi ilk növbədə bu təbəqəni zərbə altında qoyar. Qısacası, büdcə xərclərini maliyyələşdirmək mümkün olmayacaq və ekspertlər vəziyyətin daha aydın görüntüsünü yaratmaq üçün 1980-ci illərin sonlarındakı böhranı xatırladırlar. İqtisadiyyatın tənəzzülü domino effekti ilə bütün sahələri bir-bir yıxılmasında, çökən fabriklərdə və zavodlarda, investisiyaların bitməsində, iş yerlərinin boşalmasında, istehlak bazarının düşməsində özünü göstərəcək. 90-cı illərin əvvəllərində olduğu kimi ortaya bu sual çıxacaq. Büdcədə maliyyələşən pensiya və maaşları necə ödəyək? Ekspertlər hesab edirlər ki, Rusiya iqtisadiyyatının tənəzzülünün surəti Avropalı siyasətçilərin yanaşmasından və qərarlarından asıldır. Bir il öncə bir ərzaq səbətinin dəyəri 890 rubl idisə, indi bu rəqəm 1250 rubl olub. Ölkə üzrə orta pensiya haqqı 16 min rubl təşkil edir. Qeyd edək ki, 1 yanvar 2022-ci ildə Rusiya pensiya fondunda 42 milyon insanın qeydiyyatda olduğu açıqlanıb. Xatırladaq ki, Rusiyanın əhalisi 146 milyondan çoxdur. Hələ nəzərə alsaq ki, cavan və nisbətən cavan nəsil ölkəni sürətlə tərk etməkdədir. Müharibə başladıqdan sonra isə Rusiyanı 4 milyon insan tərk edib. Bir haşiyə də çıxaq. Rusiyada iqtisadiyyatın geriləməsi təkcə müharibəyə bağlı amil deyil. Ekspertlər həyəcan təbilini çoxdan çalırlar. Hər şeyin dövlətin əlində cəmlənməsi, azad bazarın qapanması federal antihinsar xidmətinin göstəricilərində özünü daha qabarıq göstərir. Təsəvvür edin ki, 1998-ci ildə iqtisadiyyata dövlətin payı təxminən 25% ümumdaxili məhsul idisə, bu rəqəm 2013-cü ildə 50%, 2017-ci ildə artıq 70%-ə yaxınlaşmışdır. Dövlətin iqtisadiyyatda bu şəkildə tutumu sonda nəinki iqtisadi göstəricilərdə, insanların yaşayış səviyyəsindən tutmuş, ölkənin demografik və coğrafi xəritəsinə qədər bütün sahələrdə özünü göstərir. Sadə bir statistika düşünürəm ki, sizin üçün də maraqlı olar. Rusiyada 150 mindən çox kənd var. Bunlardan 36 min kənddə bir yaxud iki nəfər insan yaşayır. 20 min kənddə isə bir nəfər də olsa insan yaşamır. Ölü kəndlərin sayına görə Tver vilayəti birinci yerdədir. Moskvadan 200 km aralda yerləşən Moskva-Piter aralığındakı zolaqda mövcud olan Tver vilayətinin 2500-dən çox kəndi bomboş qalıb. Rusiyanın məşhur blogeri İlya Varlamov bu kəndləri bir-bir gəzib lentə alıb. Təsəvvür edin, Moskvadan 200 km aralı kənddə 285 yaşlı nənə yaşayırmış və onlardan biri aclıqdan öz daxmasında dünyasını dəyişir. Və məsələ burasındadır ki, bu hal yeganə fakt deyil. Tarix elmləri namizədi Pyotr Malıgin ölü kəndlərin sayının çoxalmasının səbəbini dövlətin siyasəti ilə əlaqələndirir. Dövlət bu yerlərdə məktəbləri, uşaq bağçalarını, xəstəxanaları iqtisadi baxımdan
səmərəsiz hesab edərək bağladıqdan sonra, ümumiyyətlə iş yerləri olmadıqdan sonra kəndlər bir-bir boşaltdılar. Sonunda ölü ərazilərə çevirdilər. Rusiyada bu bəla təkcə kəndlərə deyil, həm də əyalətlərdəki kiçik şəhərlərə də aiddir. Əhali buralardan qaçır. Son rəsmi açıqlamalara görə Rusiya iqtisadiyyatı 15% azalıb. Əgər Avropa Rusiyanın enerji daşıyıcılardan tamamilə imtina edərsə, bu Rusiya iqtisadiyyatı üçün ən ağır zərbə olacaq. Hazırda hesablamalara görə ilin sonuna qədər inflyasiya 23% artacaq. Mayın əvvəlində Rusiyanın əmək naziri Anton Kutikov məlumat verib ki, Rusiyada rəsmi 3 milyondan çox işsiz var və artıq müşahidə olunmur. Lakin bunun üstündən 10 gün keçməmiş baş nazirin müavini Tatyana Golikova işsiz kimi rəsmi şəkildə qeydiyyatdan keçənlərin sayında artım olduğunu deyir. Analitiklər isə işsizlərin sayının 2 dəfədən çox artacağını proqnoz edirlər. Apreldə Rusiya Hesablama Palatasının rəhbəri Aleksey Kudrin bildirmişdi ki, ilin sonuna ümumdaxili məhsul 10% düşəcək. Artıq Avtovaz, Nissan və digər zavodlar Rusiyada maşın istehsalının ən azı bir illik dayandığını elan ediblər. Dolar, как известно, скукоживается, рубль укрепляется. Rusiyalı dilçilər Putinin dollarla bağlı dediyi скукоживается sözünün qarşılığını axtarırlar. İqtisadçı ekspertlər isə Putinin optimist yanaşmasından fərqli olaraq rublun kursu ilə Rusiya iqtisadiyyatının perspektivi məsələsini bir-birindən ayırırlar. Rubl müharibənin əvvəlki dövrü ilə müqayisədə həqiqətən də güclənməkdədir. Dollarsa əksinə rublə münasibətdə enişdədir. Müharibənin nəticəsində Rusiya qarşı sanksiyalar təcrid etmə siyasəti doğrudan da Rusiya ərazisində dollara münasibətdə rublu gücləndirdi. Həm də çox sadə şəkildə. Qısacası, dollara tələbat olması üçün ölkəyə nəsə idxal olunmalıdır. Çünki xaricdən hər şey dollarla alınır. Lakin bütün dünya Rusiyaya heç nə satmadığına görə Rusiyada dollar da heç kimə lazım deyil. Yəni, ixracatla dollar ölkəyə qayıdır, amma ölkədən getmir. Üstəlik, dolların satışına da məhdudiyyət qoyulub. Və hökumətin göstərişinə əsasən də ölkəyə gələn dollarlar həmən rublə çevrilməlidir. İdxal azaldığından ölkəyə gətirilən malların da qiyməti durmadan artır və alıcılıq qabiliyyəti də aşağı düşməkdədir. Digər tərəfdən, bundan əvvəlki illərdən fərqli olaraq, Rusiya Mərkəzi Bankı beynəlxalq rezervləri doldurmaq üçün valyuta almır və beləcə valyuta bolluğu əmələ gəlir. Rusiyanın müstəqil iqtisadçı ekspertləri hesab edirlər ki, sanksiyaların təsiri yay və payız aylarında özünü daha qabarıq göstərəcək. Məsələn, iqtisadçı Sergey Histanov deyir ki, İndi Rusiyada 24 fevrala qədər alınmış yaxud sifariş edilmiş mallar istehlakçıların tələbatını ödəyir. Lakin payızın əvvəlində Rusiyada yeni qaydalarla gətirilən mallar dominantlıq təşkil edəcək. Lakin payızın əvvəlində Rusiyada yeni qaydalarla gətirilən mallar dominantlıq təşkil edəcək və yalnız ondan sonra Rusiyaya, Rus şirkətlərinə qarşı tətbiq edilən məhdudiyyətlərin fəsadlarını dəqiqliklə hesablamaq və analiz etmək mümkün olacaq. Ona görə də bəzi ekspertlərin Rusiya iqtisadiyyatı ilə bağlı ümidverici analizləri 24 fevraldan əvvəlki vəziyyətdən çıxış edərək irəli sürülən mülahizələrdir. Odur ki, bütün bunlar təhrif olunmuş məlumatlardır. Rusiya iqtisadiyyatı üçün ən dəhşətli ssenarini iqtisad elmləri doktoru Igor Lips irəli sürüb. Neft müqabilində ərzaq modeli. Əgər vəziyyət bu yerə çatarsa, Rusiyanın bütün gəlirləri nəzarətə götürüləcək və ölkəyə yalnız ərzaq və dərman ləvazimatları buraxılacaq. Hazırda Rusiya büdcəsində karbohidrogenlərin payı 2 dəfədən çox artıb, 70% ədək çatıb. Bu isə 90-ların sonunun səviyyəsindədir. Bütün bu rəqəmlər Rusiya iqtisadiyyatının durumunu təsvir edir. Gəlirlər və iqtisadi aktivlik kəskin şəkildə aşağı düşüb. Məsələ burasındadır ki, Rusiya üçün pisləşən ssenarilər bizdən də yan keçməyəcək. Ayrı-ayrı mənbələrə görə Rusiyada ümumilikdə 2-3 milyon azərbaycanlının yaşadığı bildirilir. Yəni, söhbət 2-3 milyon azərbaycanlıya təsir edəcək qlobal problemdən gedir. Rusiyada başlayan proses isə uzun müddətli dövrü əhatə edəcək bir
prosesdir. 24 fevraldan sonra Rusiyadan kütləvi köç başlayıb. Onların arasında Azərbaycanlılar da var. İnsanlar bundan sonra həyatlarında ciddi geri dönüşün təşvişi içindədirlər. Hələ 2014-cü ildə Rusiyaya qarşı tətbiq olunan sanksiyalardan sonra rublun düşməsi, iqtisadi-sosial həyatda geriləmələr, qeyri-rəsmi hesablamalara görə 10 min Azərbaycanlının geri qayıtmasına səbəb olmuşdu. 10 min Azərbaycanlı ilə bərabər ölkəyə pul gətirən kanallar da geri qayıtmışdı. Rusiya Mərkəzi Bankının yaydığı məlumata görə 2021-ci ildə fiziki şəxslər tərəfindən Rusiyadan Azərbaycana 1 milyard dollara yaxın pul köçürülüb. Bir köçürmənin orta məbləği isə təxminin 230 dollar təşkil edib. Təkcə oktyabr-dekabr aylarında Rusiyadan Azərbaycana 284 milyon dollar pul göndərilib. Rusiyada dollar satışının qeyri-rəsmi dayandırılması və sanksiyalar nəticəsində beynəlxalq pul köçürmə sistemlərində yaranmış maneələr orada yaşayan azərbaycanlılardan da yan keçməyib. Artıq Rusiyadan Azərbaycana pul köçürmədə çətinliklər yaranıb. Müharibə və onun fəsadları bizimlə birbaşa əlaqəli böyük kütləni risk altında qoyur. 1 milyard dollar ölkəyə təqribən 1,7 milyard manatın gəlməsi deməkdir. Lakin ayrı-ayrı ekspertlərin alternativ hesablamaları göstərir ki, Azərbaycana fərqli kanallarla 3 milyard dollar pul daxil olur. İqtisadçı Rəşad Həsənov deyir ki, Rusiya ilə bərabər Ukraynadan, yəni hər iki ölkədən Azərbaycana 5-6 milyard manat arasında pul gəlir. Əhalinin cəmi gəlirləri 54 milyard manat olur və bunun nə qədər hissəsinin kəsiləcəyini demək çətindir. Ancaq ən azı 3-də 1-inin azalması təxmin olunur. Qərbin Rusiyaya qarşı sanksiyalarının təsirini Rusiyada bizneslə məşğul olan azərbaycanlı sahibkarlar artıq hiss etməyə başlayıblar. Əsasən də meyvə-tərəvəz satışı, mağaza, restoran və otel biznesi kimi sahələrdə çalışan həmyerlilərimiz artan qiymətlərin onlara ciddi təsir etdiyini bildirirlər. Artan qiymətlər alıcılıq qabiliyyətinin düşməsinə səbəb olduğu üçün son nəticədə öz təsirini sahibkarların işində göstərir. Rusiyadan gələn pulların əsasən bölgələrə getməsi səbəbiylə Rusiya iqtisadiyyatının problemlərinin zəncirvari təsiri bizim rayonlarda özünü daha çox göstərəcək. Onsuz da sosial-iqtisadi vəziyyətin acınacaqlı olduğu rayonlarda əhalinin alıcılıq qabiliyyəti aşağı düşəcək və əhali yoxsulluqla üzləşəcək. Əgər Rusiyadan Azərbaycana böyük axın baş verərsə, bu həm də ölkənin ciddi işsizlik problemi ilə üzləşməsi deməkdir. Ekspertlərin fikrincə, onsuz da təzyiq altında qalan əmək bazarında gərginlik daha da artacaq və bu da işsizliyin və bazarda təşvişdən doğan ümumi əmək haqqı səviyyəsinin aşağı düşməsinə səbəb olacaq. Ölkəmizdə isə rəsmi statistik rəqəmlər belədir. Ötən il yanvarın 1-dən minimum aylıq əmək haqqının məbləği 300 manat olub. Yaşa, əlillik dərəcəsinə görə, eləcə də digər bəzi məsələlərə görə verilən müavinatlar 10-50 manat arasında artırılıb. Yaşa görə müavinat 130 manatdan 180 manata çatırılıb. 2021-ci il ərzində Azərbaycanda kommunal xidmətlərin, yanacağın, eləcə də dövlət rüsumlarının məbləği ciddi şəkildə artırılıb. 2021-ci ildə həm də ərzaq məhsullarının un, yağ, yumurta, ət, toyuq və toyuq məhsulları, şəkər, şəkər tozu, meyvə tərəvəz və sairənin qiymətləri kəskin şəkildə bahalaşıb. Prezident İlham Əliyev ötən il müsahibələrinin birində deyib ki, maaş və digər ödənişlərin artırılması çörəyin qiymətinin qalxmasının təzminatı kimi qiymətləndirilə bilər. İlham Əliyev bu məsələdə doğrudan da haqlıdır. Əhalinin mütləq əksəriyyətinin gəlirləri ən pis halda çörəyin qiymətini qarşılayır. Dolayısıyla, hökumətin məqsədi əhalini çörəklə sınağa çəkməməkdir. Hakimiyyət bu sınaqdan çıxmayacağını gözəl başa düşür.